şey olmadan, təhlükəsiz tədbirlər görmədən şəxsi maraqlar üçün istifadə edirlər, sökümcülə istifadə edirlər. Heç bir təhlükəsizlik qaydası yoxdur, bu da Azərbaycan əsgəri. Baxın, heç bir təhlükəsizlik qaydaları yoxdur, oradan yıxılsalar, düz binanın qırağındadırlar, oradan yıxılsalar, bu da şəxsi maraqlar üçündür. Taxta çıxadır, vəfalar, nə var, nə yaxşı bu taxtalar. Əsgərlər, yəni bunlar nə müddətdən artıq haqqı hərbi qulluqçudur, nə gizirdir, nə zabitdir. Şeydən yıxılır, vəfalar. Bu da hərbənin maşınıdır, baba. Qazı. Əsgərlər də işləyirlər. Əsgərlər, şaşaş binasının üstündə gətirilən əsgərlər, heç bir təhlükəsizlik qaydası olmadan işlədirlər. Yəni, orada əsgərlər işləyir. Bir şeyden hoşuma gösteriyor.